Birinci olarak bəyimizi kəndimizi təbrik edir, onlara xoşbəxtlik arzulayırıq. Valideynlərin təmsalında bütün doğmalarına göz aydınlığı verir. Nəzərinizə start vermək istəyir öncə, Azərbaycan xalqının qürurunu özünə qaytaran, xalqımıza zəfər bayramını yaşadan, qanıyla tarix yazan, tarixə qovuşan, cəmi şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik ayaq üstə əsrini duaya edir. Allah şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun, qazilərimizə şəfa diləyirəm. Hər birisi öz sağlamlığına qovuşsun, qazilası qovuşsun, qazilərimizə rəhmət eləsin. Yeni səhvəsin dostlarım, profesyonelərim, məyimizi gəlmizə şərab şəramasına tələb edirik və ay şəhidini qoysunlar. Thank you.
Matuşka. Şabalak bir börek olsun Matuşka. Çok güzel olacak iyi Matuşka. Aparak bir börek olsun Matuşka. Çıktım ayağa bakmağa Matuşka. Kapıya kutum bakmağa Matuşka. Ben bir sıkına yolladım Matuşka. Gelin eline yapmağa Matuşka. Oğlum oğlum ben inana Matuşka. Allah rahmet eylesin, ruhları şad olsun. Gazilerimize can sağlığını arzu ediyorum. Allah ordumuzu korusun, milletimizi korusun. Salam temizkarları, salam bizim dilimize peygamberden gelmedi. Allah'ın peygamberin adıyla başladığımız bakın güzel mecliste hoş geldiniz sizlere. Bugün biz 14 İyul 2024'cü ilde Güneşli Azerbaycanımızın dilber köşelerinden biri olan Garip Berde şehrinde güzel bir mekanda Nəqşicahın Şadlıq Sarayında əlamətlər müqimdə gözəl bir məqsəl üçün gelişmişim. Bugün Elçin Bəylə Tər xanımın mühdəşəm toy məclisi keçirilir. Onlar həyatda ən böyük saadet olan ailə saadetinə qovuşurlar. Və sizin hər birinizin şahidçiliyi ilə bir Azərbaycanlı ailəsini təbərrük oynur. Və bir gözəl bir münasibəti ilə
qonaqlarımız adına Nəqşicahan Şahlıq Sarayının rəhbəri Bəri müəllim başda olmaqla Şahlıq Sarayının kollektivi adından, sənətkarlarımız adından və onlarla bahəm öz adından bu gözəl məclisimizin səbəbkarlarını səmimi qəlbdən təbrik edirəm. Hər iki gəncin valideynlərinə, qohum-əqrəbasına gözləriniz aydın olsun deyirəm. Onu tanrıdan təbəri qoyulan bu gözəl ailəyə qralit qədər möhkəmlik, dolat qədər dözümlülük və bitib tükənməyən arzular qədər ömür arz edirəm. Bu gözəl toy sevincini görüşmək üçün mən sizə Allah mübarək eləsin. Hüseyiniz, sizlərsiniz.
Kaçın. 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 Kaçın.